İçki halal, zina halal, rüşvət halal, 50 cür üstünə, orasına, burasına ad qoy, təmizə çıxart, adi bir şey. Yalan danışmaq adi bir şeydir. Yalan danışmaq indi bacarıqdır. Bir adam yaxşı yalan danışıb məharətlə variantlar eləyirsə, ona iş bacaran deyirik indiki dövrdə. Nauzubillah. Cəzalı bir insana mükafat veririk deməkdir. Belə bir dövrdə iman gətirib İslamın qaydalarına, şəriətin, əhl-i beytin hökmlərinə əməl edəcəklər. Onların qarşılaşdığı çətinliyi indidən duyduğum üçün onlara qardaşım deyirəm. Onlara qardaşım deyir. Deməli bir zərrə qorusan özünü, peyğəmbərin yanında günlərlə olan insanın məqamına indi bir zərrə qorusan dərhal çatarsan. Yəni indi Salmanı olmaq, indinin Əbu Zəri olmaq, indinin mümkündür, daha sürətlidir. Niyə? Çünki fəsad.